Salam əziz dostlar. Sizə bildirmək istəyirəm ki, dəfələrlə ərzə ilə müraciət eləmişəm çox hörmətli Hacı Bala Abutalıbova, Bakı Şəhər İcra Hakimiyyətinin başçısına. Bax, söhbət bu yerdən gedir. Azinin tirində belə bir yer var. Vaxtilə ora saatsaz emalatxanası olub. Mən istəyərdim ki, həmən yerin sənədlərin verələr. Heç bir memarlığa zərər gətirmədən, şəhərin gözəlliyinə xələl gətirmədən mən bu yeri saatsaz emalatxanası kimi yaradım. Şəhərə ancaq gözəllik versin. Yaradım, orada da saatsaz işləyim. Çox xahiş edirəm Hacı Bala müəllimlər, bizi eşidənlərdən. Mən istəyərdim ki, mənim səsimə hörmətli prezidentimiz cənab İlham Əliyev də səs verə. O eşitsə, mən inanıram ki, mənə o dəqiqə reaksiya verəcək, bir yer verəcəklər mənə. Bu yerdə vaxtı ilə 25 il saatsaz emalatxanası olub. Hacı Bala Abutalıbov Bakı Şəhər İcra Hakimiyyətinə təyin olunandan sonra həmən yerə sərəncam verib, həmən yeri söktürüb. Mən xahiş edərdim, yaşlı adamam, tanınmış sənətkaram. Bu yerin mənə verilməsində mənə köməkli eləsinlər. Allah canınızı sağ eləsin. Öpürəm sizi, bağrıma basıram. Sağ olun.